Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə saxsı qabında çox dadlı, ləzzətli toyuqətindən boğlama reseptini bölüşəcəyəm. Boğlama üçün bizə lazımdır bir ədəd toyuq, bolqar bibəri, yaşıl və qırmızı, soğan, pomidor, acı bibər, kərə yağı, ağızdadınıza uyğun duz və istiot. İlk öncə saxsı qabın içərisinə bir az kərə yağı əlavə edirik. Sonra isə bir sıra doğradığımız toyuq ətini düzürük. Soğanımızı əlavə edirik. Doğradığımız rəngli bolqar bibərlərini düzürük. qal biberin üzərləncə doğradığımız pomidorlarımızı düzürük. Sonra isə zövqə görə doğradığımız acı bibərlərimizi əlavə edirik və biraz da tuz əlavə edirik. Mən bura yarım çay qaşığı sarçık da əlavə etdim. Siz əlavə etməyə də bilərsiniz. Sonra isə yenidən yağımızı, toyğumuzu və digər tərəvəzlərimizi ikinci qat olaraq çaxsı qabına düzürük. Siz toyuq ətini mal əti və ya qoyun əti ilə də əvəz edə bilərsiniz. Gördüyünüz kimi bütün ərzaqları üst üstə qat-qat yığırıq və bura su əlavə etmirik. İçərisindəki tərəvəzlərin suyu yeməyimizin bişməsi üçün yetərlidir. Son olaraq da üst hissəyə pomidorlarımızı yığırıq və qapağını qoyuruq. sonra qazın üzərinə qoyub vam xodda ən azı 1 saat bişiririk. Gördüyünüz kimi artıq bizim yeməyimiz hazırdır. Hazır olduqdan sonra boş qaba çəkib üzərinə doğranmış keşniş qəla verib süfrəyə verirəm. İndidən hazırlayan hər bir kəsə nuş olsun deyirəm. Videonu bəyəndinizsə, bəyən düyməsini basmağı və kanalıma abunə olaraq dəstəyinizi əsirgəməyin. Bu günlük də bu qədər. Sağ olun, sağlam qalın. Hələlik.